Boston terör aktı. Düz bir ay önce Amerika Birleşmiş Ştatlarını lerzeye getiren kanlı təxribat. Aprelin 15-də Boston'da hər il keçirilən marafon qaçı yarışının yekun mərhələsində qəflətən ard-arda iki partlayış baş verdi. Nəticədə 3 nəfərin öldüyü, 140 nəfərin xəsarət aldığı bildirildi. Hadisə saat 14:50-də baş verdi. Olaydan bir neçə dəqiqə sonra Amerikanın kütləvi informasiya vasitələri bu xəbəri dünyaya car çəkərək, onu 2001-ci il 11 sentyabrda baş verən terror aktları ilə bir cəriyyəyə qoyub, təcili bu terroru törədən qüvvələrin axtarışına səfərbər oldu. Səslənən fikirlər, son illər ərzində elə Amerikanın özü tərəfindən iyrənc şəkildə uydurduğu dırnaqarası radikal İslam faktoruna işarə edirdilər. Üç nəfərin ölümü ilə nəticələnən bu qanlı olay, az qala Holokostun səviyyəsinə qədər şişirdilirdi. Bizim niyyətimiz heç də Bostondakı terror hadisələrində zərər görmüş adamların əziyyət və həyəcanlarını yerə vurmaq deyil. Sadəcə bu olay ətrafında yaranan ibtidai sualları cavablandırmaq istəyimizdir. Üç nəfərin ölümü ilə nəticələnən hadisədən ötürü bir aydı barbar bağıran dünya mediasında nədənsə Suriya, İraq və Pakistanda əl-qayda terrorçuları tərəfindən kütləvi şəkildə qətliam edilən, illərdir ki, Yəməndə hökumət qüvvələrinin tapdağına çevrilən, Bəhreyndə Səudiyyə əskərləri tərəfindən öldürülən, Myanmada diri-diri yandırılan, Fələstində Siyonist rejimi tərəfindən evləri başlarına uçurulan zavallı insanlara görə nə üçün bir kəlmədə deyilmir? Cavab sadədir. Çünki bu hadisələrin vicdanla işıqlandırılması dünya mediasına nəzarət edən gizli qüvvələri maraqlarına uyğun deyildi. O zaman belə bir nəticəyə gəlmək olar ki, Boston olayı ətrafında yaranmış bu qədər səs-küydə Amerikanın özünün mühüm marağı varmış. Bəs bu maraqlar nədən ibarətdir? Diqqətinizi Amerikalıların belə bir ziddiyyətli tutumuna yönəltmək istəyirəm. Amerikanın və digər insan haqlarını qorumaq iddiasında olan qüvvələrin Pakistan, Əfqanistan, Suriyadakı məsum insanların qətl olunmaları müqabilində susduqları halda, Amerikada bir neçə insanın ölümü ilə nəticələnən partlayışdan sonra dünyada hay-küy kampaniyası qaldırdıqları göz qarşısındadır. Amerika məsullarının sözdə kütləvi qırğın silahlarına qarşı olmalarına rəğmən, Amerika pilotsuz təyyarələri Əfqanistan və Pakistanda müdafiəsiz, məsum qadın və uşaqları qətliam edir. Amerika tərəfindən gizli aşkar dəstəklənən terrorçular İraq və Suriyada dinc insanları amansızcasına öldürürlər. İran İslam Cümhuriyyəti İslamı məntiqə söykənərək, istər ABŞ-ın Boston şəhərində, istərsə də Pakistan, Əfqanistan, İraq və Suriyada məsum insanların qətl edilməsini və ümumiyyətlə hər cür terror həmləsini qınayır. Bunu da anlamaq mühümdür ki, qərblilərin davranışındakı ziddiyyətlilik, məntiqsizlik, zora təmayüllülük və onların insani dəyərlərə qarşı laqeydlikləri qərb mədəniyyətinin zaval və tənəzzülünün səbəblərindəndir. Dünya müsəlmanlarının rəhbəri Ayətullah Üzma Seyyid Əli Xamneyninin bəyan etdiyi qiymətli fikirlər, dumanlı havada yolda yerməkdə aciz qalan yolcuların qarşısından dumanın birdən-birə çəkilməsinə xidmət edir. ABŞ-dan gələn rəsmi məlumata görə, hələlik bu partlayışı törətməkdə iki nəfər çeçən gənc şübhəli bilinir. Bu ssenari çox sadə idarə olunan Amerika kütləsi üçün keçərli hesab olunur. Ümumilikdə isə bu məsələdə çox şübhəli məqamlar gözə çarpır. Amerikada milliyyətcə çeçən və dini mənsubiyyətlərinə görə müsəlman olan Tsarnayev qardaşlarının təbii ki, Çeçenistan əsilli olmaları çoxlarında bu terroru törədənlərin Amerikanın yenidən rəqib gözü ilə baxmağa başladığı Rusiya xüsusi xidmətlərinə bağlı olduqlarını gündəmə gətirir. Təqsirləndirilən şəxslərin müsəlman olmaları isə məsələyə bir qədər də şiddət ahəngi verir. Görünür, istintaqın nəticələrini məhz bu biçimdə görmək istəyənlərin sayı çoxdur. Bu kimi müəmma doğuran məsələləri aydınlaşdırmaq üçün biz Rusiya Federasiyasının dəyərli,
nüfuzlu ictimai-siyasi dini xadimlərindən müsahibələr almışıq. Görəsən, Boston Marafon yarışında baş vermiş terror əməlinin əsl səbəbləri harda gizlənir? Məncə bu müəyyən bir provokasiya və bəlkə də müəyyən bir necə deyirlər, teatrodur, teatro piyesi. Ona görə ki, orada nə qədər anlaşılmazlıqlar var və bir-birinə uyğun olmayan şeylər var ki, adamın başına bir fikir gəlir. Bəlkə də bu xüsusilə elə təşkil ediblər ki, hökumətə elə Amerikan hökumətinə etiqadı məhv etmək üçündür. Məsələn, tutalım ki, müəyyən bir müddətdən sonra elə çıxır ki, bu Sarnayev qardaşları tamamilə belə günahsızdır. Yəni ki, onları məhkum etmək olmaz. Tutalım. Bundan sonra müəyyən suallar çıxırlar. Yəni ki, məsələn, əgər Boston teraktları bu bir piyesadır, onda 9-11 nə deməkdir? 11-ci sentyabr nə deməkdir? Məncə, respublikalardan və demokratlardan savayı başqa üçüncü bir qüvvət var Amerikada ki, indi bir hücumə başlayıb. Yəni, istəyirlər ki, 9-11 hadisəsindən məsuliyyəti daşıyanları məsuliyyətə çəkmək istəyirlər. Başa düşürsünüz? Bunun üçün ən asan bir şey belə bir anlaşılmaz bir piyesa, провокация кими тәшкил этмәкдер. Я считаю, что теракт в Бостоне это чистейшая воды инсценировка. Это является частью стратегии американской военной доктрины по возбуждению розни между разными ветвями ислама, возбуждение исламского фактора как негативного реакционного фактора. И, собственно говоря, еще ориентирован этот теракт на внутреннее потребление и на внешнее использование. На внутреннее, чтобы на самом деле военно-промышленный комплекс, который привел Обаму к власти, почувствовал некую угрозу сокращения военных расходов. И это сокращение – вынужденная мера, поскольку американская экономика трещит по швам. И если не сокращать эти расходы, то и девальвация доллара, и ослабление экономики будут налицо. Поэтому они вынуждены пойти на то, чтобы сокращать военные расходы. А любое сокращение – это удар по военно-промышленному комплексу. Вот такой теракт – это оказать политическое давление на те круги, которые, собственно говоря, идут на сокращение. Заставить их, чтобы потоки финансовые шли к ним, как минимум, на уровне тех лет и тех программ, которые до сих пор было. Бисмиллахи ррахмани ррахим. Про теракт в Бостоне сейчас говорят очень много. Это новость в топе тем. Безусловно, какие-то более далеко идущие выводы можно будет сделать чуть позже, когда мы увидим, каким шагам побудит Америку эта провокация. Ну, конечно, сейчас очень многие говорят о том, что этих ребят просто подставили, что они оказались крайними, взяли на себя фактически чужую вину. Я думаю, что пока нам подробности этого не известны, но они будут известны, потому что после 11 сентября, когда это все произошло, это было понятно, кто это устроил. Но расследование, в частности, Терри Мейсана, очень интересное расследование, они появились немножко позже. Вот этот случай, этот теракт, он, конечно, опять всколыхнул волну исламофобии, что, конечно же, очень плохо, да, и очень грустно. И исламофобия, причем как за океаном, так и в России, что тоже, в общем, еще более удручающе для тех, кто живет в многонациональной стране. Поэтому, наверное,
сложно, конечно, равнодушно относиться к тому, что произошло. Вот. Но, тем не менее, действительно очень много вопросов оставляет этот теракт. Кто там виноват, кто действительно за ним стоит и насколько вот... так сказать, вот мотивы, да, тех, кого сейчас подозревают, обвиняют в совершении этого преступления. Хәзрәт Мөхәммәдин дәврүннән бәри ислам дини даим хаксыз тәзикләрә вә хаин зәрбәләрә мәрүз калыр. Бу үлви әгидәнин сарсылмазлыгыны görән бәдхахлар заманла бу хәмләләре гүчләндерәрәк даһа мөрәккәб яңа тәхрибат формаларына әл атылар. Amansız səlib yürüşlərindən tutmuş, riyakar və yırtıcı vəhabi cəriyanının süni şəkildə yaradılmasına qədər. 20-ci əsrin sonlarında, xüsusən də 21-ci əsrin əvvəlində, tarixən kin və inaddan qaynaqlanan İslama düşmənçilik təşəbbüsü özünün yeni fazasına daxil oldu. 11 sentyabr 2001-ci ildə baş verən terror aktı ilə bu faza öz zirvəsinə çatdı. Amerikanın xüsusi kəşfiyyat orqanları tərəfindən dəqiq düşünülmüş və mükəmməl ssenari əsasında hazırlanmış bu həyasız terror aktı, özlərinin bəsləyib yetişdirdikləri, insan qanı içməyə öyrəşdirdikləri, sonradan dünya ictimai fikrinə İslam ümmətinin öncülü kimi sırmağa çalışdıqları Əl-Qaidə terror şəbəkəsinə aid edildi. Bu terror nağılının qəhrəmanı, yarım əfsanəvi Bin Laden hansı bir müsəlman ölkəsində gözə görünmədən peyda oldusa, Amerika və beynəlxalq siyanist qüvvələri o ölkəni həvəslə xarabaya çevirdi. Görəsən, Bostonda baş verən bu terror aktı da yeni anti-İslam kampaniyasının başlanğıcı deyilmi? Yoxsa İslam dininin dinc vətəndaş əleyhinə nə qəsdi, nə qərəzi var ki? Müdafiə hallarından savayı müsəlmanın silaha nə ehtiyacı var ki? Terrorun birinci əleyhdarı İslam deyilmi? İslamın yasaq etdiklərinə əl atanları İslama aid etmək məntiqsiz və qərəzli deyilmi? Dinimizin terrora münasibətini bir daha eşidək. Bismillahirrahmanirrahim. Şübhəsiz bir ruhani kimi bütün dünyanın hər nöqtəsində baş verən terror əməliyyatını yəni biz pisləyirik. Çünki bizim dinimiz bizə başqa şeyləri öyrədir. İslam dininin şüarları bundan ibarətdir ki və təavanu əlal birri və təqva. Yəni Allah-u Teala öz bəndələrinə buyurur ki siz yaxşı işlərdə və təqvalı olmaqda bir-birinizə kömək eləyin. Vaxt başqa bir ayədə Allah Taala buyurur ki: "İnnallaha ya'muru bil adli vel ihsan." Allah Taala peyğəmbər sallallahu timsalında hər bir müsəlmana əmr eləyir ki, siz bir-birinizə qarşı ədalətli olun və bir-birinizə qarşı yaxşılıq eləyin. Əgər bir dinin şüarları bundan ibarətdirsə, əgər İslam dini öz ardıcıllarını bir-birinə qarşı ədalətli olmağa və ehsan yaxşılıq eləməyə çağırırsa və yaxud yaxşı işlərdə bir-birinə kömək eləməyi İslam dini əgər tövsiyə edirsə, əlbəttə belə bir dinin nümayəndəsi, ruhanisi terrora qarşı münasibəti çox mənfidir. Çünki terror elə bir əməldir ki, bunun şəri cəhətdən heç bir izahı və yaxud təfsiri yoxdur. Yəni, bunu heç bir əsasla yəni, əsasız olaraq kimisə sən öldürəsən, yəni, günahsız adamları, yəni, heç bir səbəb olmadan öldürəsən, onları qətlə yetirəsən, bu, pislənilən bir əməldir. Çünki bizim dinimizdə Allah-u Teala öz Quran-ı Kərimində də buyurur və dinimiz bizə öyrədir ki, hər hansı bir pis əməlin də nəticəsini biz görəcəyik və hər hansı bir yaxşı əməlin də nəticəsini görəcəyik. Yəni, dünyada baş verən bütün əməllərin hesab kitabı var. Yəni, əgər hesab kitab çərçivəsindədirsə bütün əməllər, hər hansı bir fərd heç vaxt özünə icazə verə bilməz ki, gedib terror eləsin, kimisə öldürsün. Ну, здесь определенные интересы среди журналистов, и нужен враг. И естественно, что здесь в наибольшей степени подходят мусульмане. Ну, тем более, что в данном случае, вот если говорить о подозреваемых, да, в совершении этого теракта,
то обвиняемых, вернее, они известны были своими, скажем так, радикальными исламскими взглядами, ну, по крайней мере, то, что известно о них в СМИ. Поэтому, естественно, что отталкиваются прежде всего от этого. Вот. Другое дело, что мусульманские деятели обычно в таких ситуациях заявляют, что это, значит, не совсем правильные мусульмане, что они вот неправильно понимали ислам, и вот американские, да, вот имамы тоже вот открестились от них, но на самом деле сложно, в общем, действительно говорить, то есть тут нужно понимать, вот действительно залезть в голову человеку, понять, что им двигало. То есть, действительно, формально это могут быть и этнические мусульмане, могут быть и представители радикального ислама, но непонятно, вот, что толкнуло их на совершение преступления, и здесь уже вот нужно смотреть, кто за этим стоит. Что касается зарубежных каких-то вот акций Соединенных Штатов, то вряд ли это придет к каких-то там... То есть, опять же, они же не будут оккупировать Чечню, то есть это здесь все-таки есть и происхождение, да, и обвиняемых. Поэтому здесь, ну, скорее, вот действительно, можно на эту тему долго рассуждать, но пока вот все-таки, когда нет точно ясности, нет ясности, сложно говорить, кому это выгодно. Ну, тут здесь нужно все-таки дождаться, наверное, решения суда. Вот. Но, тем не менее, вот самый, наверное, важный момент – это вот действительно рост исламофобии, который, опять же, может сам по себе породить определенные конфликты как внутри России, так и внутри Соединенных Штатов, потому что известно, что как только были, так сказать, произошли эти теракты, сразу были сделаны комментарии, да, многими деятелями в России, в том числе православными деятелями, и они были резко негативны по отношению к исламу. Latın mənşəli hegemonluq sözü insanlar üçün nisbətən təzə olsa da, bu mənfi his bəşərə çox-çox qədimlərdən tanışdı. Yaradan yanında eyni bəndəlik hüququna malik olduqları halda, birinin başqası üzərində hakim olmaq arzusu şübhəsiz ki, batil hacətlərdəndir. Bütün bunlar isə bugün zəmanəmizdə gördüyünüz kimi hegemonluq əldə etmə vasitələrindəndir. Axı, böyük Allah bizi öz müqəddəs kitabında yalnız yaxşı işlərdə yarışmağa çağırır. Dinimiz istismarı, inhisarı, ayrı seçkiliyi, qarəti, qətli və hələ bir çox başqa fəsadları haram işlərdən sayır. Hakimiyyətə qaldıqda isə, müqəddəs Quranda əsl mənada əmir sahibinin kim olduğu aşkar bildirilir. Bunlar Allahın kəlamını kamilən bilənlər, Allah'ın dediği kimi yaşayanlardır. Allah buyurduğu yolla insanları idarə edənlərdir. Tarixin ibtidai dövrlərindən başlayaraq, daima nəfsani xislətlərin coşqusundan törəyən hegemonluq mərəzi insan cəmiyyətini get-gedə çulğalamış, milyonlarla insanları bəlalara düçar etmişdi. Tədricən tarix boyunca müəyyən şəxslər üçün tayfası, qəbiləsi və ölkəsi daxilində hegemonluq əldə etmək azlıq edir. Dünyaya sahiblənmə sevdası ilə alışıb yanır, cahangirlik azarına tutulur. Müasir zamanda cahangirlik artıq bir şəxsin deyil, bir zümrənin şeytani qayəsidir. Bu cür dünya qolçamaqlığı uğrunda çarpışan dəstələr artıq məxfi ideoloji cəbhələrin mənsublarıdırlar. Dünya əhalisini kölə halına salmaq, ölkələri özünə tabi etdirmək, bu yolda müqamətləri sındırmaq, mədəniyyətləri silib yox elətdirmək tarix boyu bütün imperiyaların təməl daşı olmuşdu. Hegemonluq üstündə gedən uzun əsrlik mübarizə bugün tam şiddəti ilə davam etməkdədir. Bir çox siyasi təhlilçilərin rəyincə, Bostonda baş vermiş terror hadisəsi məhz fövqal qüdrətlərin hegemonluq uğrunda apardıqları mübarizənin bir fraqmentidir. Əlbəttə, bu hökmranlıq çaxnaşmasında məzlumları istifadə eləmək onlar üçün çox əlverişlidir. Əks təqdirdə bu terror aktının təşkilini Rusiya əsilli və güya ki, Rusiyada terror üçün hazırlanmış Sarneyev qardaşlarının boynuna qoymağa bu qədər çalışmazdılar. Hər şeyin doğrusunu uca Allah bilir. Этим они хотели достичь определенного преимущества над своими основными соперниками, в том числе над Россией, поскольку почему выбрали братья Царнаевы? Они совершенно, абсолютно, есть, конечно, какой-то
у них интерес к реакционному исламу, но до того, чтобы они превращались и задумали, и стали фигурантами террористических актов, это, по крайней мере, даже немало-мальские специалисты говорят, что очень далеко. Так что аспект это имеет в виду, внешний аспект, это обращать внимание на то, что на Северном Кавказе Россия не способна контролировать свою территорию, и Северный Кавказ превращается в зону для подготовки террористов, и российские власти якобы сквозь пальцев на это смотрят, как минимум, а максимум еще помогают, поощряют и засылают на территорию Америки будущих террористов. Есть некоторые моменты, по которым Америка оказывает давление на Россию. Ну, в частности, конечно, по Сирии и по Ирану. Конечно, элита России, она далеко не едина. Там есть относительно лояльный исламу сектор, есть антиисламский сектор. Но так или иначе, при всех противоречиях во внутренней политике России, во внешней политике есть позитивные пункты. Это Иран и Сирия, что российский МИД все-таки занимает такую позицию, которую он занимает. И очень много этих, и очень многих это не устраивает. Поэтому сейчас, задействуя вот это, спекулируя на кавказском факторе, который для России актуален, и спекулируя на том, что эти люди приехали фактически из России, то есть они чеченцы, но это территория Российской Федерации, они имели российское гражданство, они спекулируют, что нам нужно вместе бороться с терроризмом, что нужно полностью следовать в фарватере политики США. И вот эта внутренняя борьба, она вот в России самой идет на уровне лоббистских групп, на уровне группировок, потому что Америка хочет, чтобы Россия полностью следовала в фарватере ее политики. Ну, в частности, недавняя уступка была — это создание базы НАТО в Ульяновске. Это была уступка Америки. Но, тем не менее, российская политика полна противоречий. И полностью на международной арене интересам США эта политика не отвечает. Сейчас Америка пытается Россию путем таких провокаций, вплоть до того, что Чечня — территория России, получается, что этот угрожающий якобы Америке фактор, он затесался именно на нашей территории, на нашем Кавказе. И, конечно, сейчас пойдет какой-то торг и какая-то игра. И чем это закончится, на самом деле, еще непонятно, потому что и в России сейчас не все ясно. Сейчас были очень серьезные демарши, в частности, против хиджабов. Это явно тоже с подачи США были с подачи Запада. Были эти меры приняты, эти демарши, эти акции. Естественно, это влияние и давление американских политиков, чтобы в России принимались такие меры, потому что никаких внутренних причин, никаких оснований для подобных заявлений, запретов просто не было. Это идет некий торг. Поэтому чем это закончится и как это все будет, еще пока неизвестно. И мы только посмотрим, как это будет развиваться. Но единственное, что если элита России изменит свой курс, полностью будет следовать политике США, это будет концом для России. Это будет концом для России, это будет прологом к межконфессиональной напряженности, столкновением, развалу страны, чего и хотят Соединенные Штаты. Тасадуфи дейл, менже, о гюцлер ки инди американ хюкюметини çok narahat bir yere koymak istiyorlar, çok narahat bir vaziyete koymak istiyorlar. Onlar da Rusya üzerine müeyyen bir gölge atmak da istiyorlar. Yani ki eğer indi böyle bir mesele çıkır ki bu kardeşler Rusya'ya sefer etmişler, 6 ay müddetinde burada kalmışlar vesaire vesaire. Sonra öyle denilir ki güya onlar Doku Umarov ile ya da başka bir nümayendesi, o Emirat Kafkaz nümayendesi ile görüşmüşler. Ama başka taraftan da çok asan, mesela başka bir zannetmek çok asandır. Biz biliriz ki bu Emirat Kafkaz nümayendeleri arasında Rusya hususi hizmetlerle ilgili olan adamlar çoktur. Yani
Hatta Doku Umarov hakkında mesela biz müeyyen şüphe besleyirik ki kimdi doğrudan. Doğrudan da o azadlık için mübarizeçi ya da mesela FSB ajantıdır. Mesela bu suallardan başka bir mevzuya geçmek çok asandır. Yani ki bu kardeşler Rusya hizmetleriyle hem de ilgili olurlar. Eğer böyle olsa da bu büyük bir skandal olacaktır. Burada bir neçe imkan var bu meselede ve bir neçe imkan var. Ve hansı istiyorsanız o imkanı da inkişaf edebilirsiniz. İstiyorsanız Amerikan hükümetine karşı, istiyorsanız Rusya hükümetine karşı. Yani, burada demek olur ki Gülistan, imkanların Gülistanıdır. Günlerin bir günü bir Arap gelir Peygamber Salavatullah'ın yanına. Bilirsiniz de Kur'an-ı Kerim'in möcüzesi bundan ibarettir ki, cahiliyet dövründe Arap dilinde şiir, edebiyat çok inkişaf etmişti. Yani Araplar güzel şiir demeyle fakir ediyordular. Hatta Kabe evinden en güzel şiir numunelerini asardılar ki, bakın görün böyle şiir diyen olup, yani adibler olup. Ama Kur'an-ı Kerim'in ayetleri nazil olanda hemen adibler, hemen edebiyatçılar öz acizliklerini gördüler. Ona göre Araplardan biri ki, Kur'an-ı Kerim'in bu cür mucizeli, füsunkar cazibesi hakkında eşittiği için gelir Peygamber Salavatullah'ın yanına ve ondan xayiş edir ki, benim için hemen mucizeli, ecazkar Kur'an-ı Kerim'in ayelerinden oku. Peygamber Salavatullah da sahabalardan birine buyurur ki, bunun için ayeleri okusun. O da taze nazil olan Zilzal suresini hemen Arap için okuyor. Arap da Kur'an-ı Kerim Arap dilindedir, öz ana dilindedir. Yani bütün sözlerin manasını başa düşür. Ahırda iki ayanın manası budur ki, kim zerre kadar yaxşı iş görsə, nəticəsini görəcək. Və kim zerre kadar, zerre yani az miqdarda. Yani Azərbaycan dilindeki deyilə zerrecik, axırına bir cik de artırırlar ki, onun kiçikliyini bildirsinler. Ama asıl həqiqətdə Arap dilində zerre ilə kiçik hissəcik deməkdir. Çok az miqdarda kim pis iş görsə nəticəsini görəcək. Bunu deyəndən sonra Arap deyir ki, mən başa düşdüm. Bu sahaba deyir ki, gəl sənin üçün başqa suraları oxuyum, sən nəyi başa düşdün? Deyir, mən başa düşdüm ki, bu dünyada edilən bütün əməllərin hesab kitabı var. Yəni bu çərçivədən mən kənara çıxa bilmərəm. Gedir, sonra sahaba gəlir Peyğəmbər Salavatullahın yanına giləylənir. Peyğəmbər Salavatullah deyir, o sənə nə dedi? Həmin sahaba Peyğəmbər Salavatullah'a buyurur ki, həmin Ərəb dedi ki, mən başa düşdüm ki, bu dünyada hər şeyin hesab kitabı var. Mən əməllərimi cilovlamalıyam. Yəni, hər bir əməlin hesab kitabının olmağının mənası budur ki, insan icazə olmadan heç kimə zülm eləyə bilməz. Mən yenə təkrar eləyirəm, terrordan məqsəd budur ki, haqsız yerə sən bir nəfər olsun, iki nəfər olsun, onlarla, yüzlərlə adamı sən qətlə yetirəsən. Yəni, bunda şəriətin icazə yoxdur. Yəni, hətta Quranda gəlib ki, bir adamı öldürmə, bütün dünyanı öldürməyə bərabərdir. Yəni, bizim dində buna heç cürə şəri cəhətdən icazə olmadığı üçün, yəni, İslam nöqtəyi nəzərindən bu pislənilən bir əməldir. Əgər hər hansı bir xırda əməlin hesab kitabı varsa, bu cür böyük bir günahın yəni, altından çıxmaq qeyri-mümkündür. Yəni, bizim dinimiz bunu pisləyir. Ona görə də bizim belə hadisələrdən xilasımız bunda ola bilər ki, baxın, vahabiləri ya müəyyən qüvvələri, yəni müsəlmanlar arasında bunları zombiləşdirirlər. Ona görə ki, bunların savadı yoxdur. Bizə lazımdır ki, İslam marifini biz öyrənək və əgər biz həqiqi İslamlaşsaq, heç vaxtı bizdən sui-istifadə eləyə bilməzlər. Yəni, bizə də lazımdır ki, bir həqiqi İslamı müsəlmanlar arasında yayaq və həmin müsəlmanlardan öz məkirli planları üçün düşmənlər istifadə edə bilməsin. Yeganə xilası mən bunda görürəm. Yalnız və yalnız mariflənmək lazımdır. Həqiqi İslamla silahlanmaq lazımdır. Həqiqi İslamla. Əgər həqiqi İslamla biz mariflənsək, heç vaxtı bizlərdən sui-istifadə eləyə bilməzlər. Allahla əhdi pozanlara, Allahın birləşdirməyə əmr etdiyi əlaqələri qıranlara və yeryüzündə fəsad törədənlərə lənət vardı və onları pis aqibət gözləyir. Qurani Kərim, Rəd Surəsi
25. ayı.